Selamünaleyküm hürmetli yaxşı ovoz ishqibozlari. Bizdə hazır yeni bir yangi brendimizə gəldi. Bunun adı Löwf. Nemetski brend, Germaniyanın brendi hesablanadı. Bu brendə əsasən multirum kolonka və televizorlar boladı. Asanlı. Hazır sizlərə doxalısı məş həmə multirum kolonkaları və yana qızıq bolğan bir radio görünüşdəki kolonkası ham var. Ulan hamısını açıp göstərtəmiz. Kuzatinglar, qızıq boladı. Agar kimgadir shunaqa kolonkalar qiziq bo'lsa, Löwf kompaniyasini multirum kolonkalari agar qiziq bo'ladigan bo'lsa, bemalol bizga murojaat qilsangiz bo'ladi yoki kelib showroomimizda har bittasini eshitib ko'rsangiz bo'ladi. Bundan tashqari yana bu kompaniyani Bluetooth kolonkalar va radiolarni ham dohosi videosini qo'yamiz. Kuzatib boringlar.